Salam əziz izləyicilər, bugün sizinlə turş sevənlər üçün dadlı bir salat edəcək. Bizə lazım olacaq. Toyuğun döş əti, qoz, zirinc, qırmızı lobya, şüyüd, mayonez, duz və istiot. Toyuğu qaynadırsınız və hissələrə ayırırsınız. Səbriniz çatmırsa kiçik-kiçik doğraya da bilərsiniz. Qozu doğrayırsınız və ya blenderdan keçirirsiniz. Sonra qaba əlavə edirsiniz. Şüyüdü xırda-xırda doğrayıb qaba əlavə edirsiniz. Üzərinə mayonezi əlavə edirsiniz. Üzərinə zirinci əlavə edirsiniz. Zirinci yuyanda diqqətli olun. Qumdan, torpaqdan yaxşı təmizlənsin deyə onu biraz suda saxlayın, sonra yenidən yuyun. Yuduqdan sonra salfetin üzərinə qoyub quruda bilərsiniz. Üzərinə qırmızı lobya, duz və istiotu əlavə edib qarışdırırıq. Və turş məzə salatımız hazırdır. Nuş olsun. Əgər bəyəndinizsə kanalıma abunə olmağı və like etməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.